Gəl görək qamçılara, zəncirlərə, katanalara, kəndirlərə, tomahawklara, döner bıçaqlarına 50% endirim. Bu il Aşuraya hazır ol. Əvvəlcədən xəbərdarlıq edək, videoda qan, çılpaqlıq, şiddət, vandalizm və arqo sözlərdən istifadə olunub. Videonun sadəcə şiəliyi özünə hədəf seçdiyini düşünənlərə isə bunu deməliyik ki, narahat olmayın, bu günlərdən sizin üçün də var. Allahu Ekber! Niyə gülür o? ها هي الأقدام تحف السير إليك معلنة انتفاضة المظلوم في كل العصور. لا خمور لا هروين لا حشيش وكوكايين، هذه مشروع تحسين يصلح كل الفاسدين. توی جانم جون در بره ها نو يا دريا نو رانا غريت دريا